Belə baxanda indi deyirlər İslam belə eləyir, elə eləyir, amma qadına birinci qiyməti İslam verdi. Bu mövzuda danışığımız da çox olub, mən istəmirəm bu gün o mövzuda bəhsimiz olsun, amma bu həqiqətən bir mənalı şəkildə belədir. Qadın dünyanın elə o mərkəzi yerlərində, əsas yerlərində, sən biri Ərəbistan idi, diri-diri bastırırdılar. Müəyyən günlərdə qadını evə buraxmırdılar. Ondan sonra nə, bəli, belə şeylər var idi. İslam gəldi qadına bu qiyməti verdi, İslam gəldi insana bu qiyməti verdi. Şimdi danışacağım, sonra kişilər narazılıq eləyəcək, xanımlar razılıq eləyəcək ki, onların hüququndan danışanda. Mən də heç birindən danışmıram. Amma Allah-u Teala bu qədər kişi yaradanda heç bir peyğəmbərə bir söz demədi. Amma bir dənə xanım Zəhranı yaradanda dedi nədir? İnna ətəyna kəl kavsər. Kifayət eləyir, dəyərdə kifayət eləmir. Bu kifayət eləyir. Bu dünya buna bak.